Bugün size kazan kotleti pişirmek istedim ve onun reseptini sizinle paylaşacağım. Bunun için çekilmiş et götürürük, bir baş soğan da katmışam ve üzerine zevke göre duz, sarı kök ve bir kadar pul biber elave edip karıştıracağım. Karıştırdıktan sonra kotlet formasına salırız. Kim istəsə uzun soğ formada, kim istəsə yumru formada eləyə bilər. Mən bu şəkildə eləyirəm. Tavaya yağ əlavə etdikdən sonra kotletləri pişiririk. Kotletləri çox pişirmək lazımdır. Kətil çıxsın. Ondan sonra bir çeviririk. Kifayət edir. Yəni bir buğum qaynanda da tam pişəcək. Tavaya kərəyağı əlavə edirik və soğanlarımızı baxın bu şəkildə doğrayıb bir qədər qovururuq. Baxın, görürsünüz, soğanları çox qızartmıram. Bir qədər öldükdən sonra kotletləri əlavə edirəm. Yaxşı olar ki, tabağın altını söndürəsiniz. Sonra bu şəkildə doğradığımız kartofları düzürük. Zövqə görə biberləri əlavə edirik. Pomidorları əlavə edirik. Mən pomidorların qabığını soyuram. Bir qədər zövqə görə duz əlavə edirik. Və bir stəkan qaynamış su. Qanfotda yarım saat ərzində pişməyə bıraxaq. Əziz izləyicilərimiz, artıq qazan kotletimiz hazırdır. Mən göyərti qarışığında əlavə edib süfrəyə verirəm. Göyərti qarışığına keşniş, cəfəri və şüit əlavə etmişəm. Siz də pişirin, yiyin, afiyət olsun. Kanalıma abunə olmağı unutmayın.